gördüyü. Tamam, hoş gördüyü. Bugün 19 Mart. Tərqovda icazəsi aksiya olacaqdı Fəvvarələr meydanında. Gəldi, çəkiliş eləməyə orada bağlıydı, hər yer dedilər, dövlət tədbiri var. Mən 39-cu bölmədə idi də biz hamımız. Konkret saxlananların siyasını oxumaq istəyirəm. Müşfiq Həsənbəyli, bloger, zəhmət olmasa. Müşfiq Həsənbəyli, mən, Fərid İsmailov, Nurlan Cəfərli, Nurlan Qəhrəmanlı, Niyazi Qurbanlı, İsmail Bəyli, Rüstəm, Əliyev Məhəmməd, Cəmil Hacıyev, Sevinç Sadıqov. Bu adamlardan inzibati həbs alanlar var, biz zat yazdıq, çıxdıq. Deməli, Cəmil Hacıyev, İsmail Bəyli, Rüstəm və Əliyev Məhəmməd inzibati həbs aldılar 535.1-lə və biz konkret əminik ki, heç kim orada polisə müqamət falan göstərmədi. Sadəcə onları tapşırıq gəldi ki, tutun, tutun. Hətta biz dediyi bizə etiraz da bildirmədilər. Və bir şey də əlavə eləmək istəyirəm. Yəni, birinci saxlanma mən oldum da, dostlardan sonradan xəbərimiz oldu. Hamımız bir bölməyə gəldik. Mənim xəbərim olmadı, dostum, uşaqlar. Deməli, Xəqani Ticaret Mərkəzinin qabağında dayandırdı. O görüntülər artıq yayılıb. Orada özünü Xəqani Ticaret Mərkəzinin direktor müavini kimi təqdim edən şəxs camaatı itəlirdi, belə köbut danışırdı, mən çəkiliş aparırdım. Və mənim telefonumu aldı əlimdən, mən onu dalıcan gedirdim telefonumu almağa, mühafizə saxladı məni. Mən bilmirəm niyə belə olur hər dəfə, amma yenə mənim kurtkamı cırdılar. Kimin gözünə xoş gəlir, nəsə mənim kurtkamı cırırlar da. Sonra polis əməkdaşlarına təhvil verdi məni, güvənə şikayətçidir. Təhvil verdi, məni apardılar və o adam təbii ki, belə deyək, işverən olduğuna görə onu gətirmədilər bölməyə. Və belə saxlanıldıq, indi digər dostlardan da intervyu alın. Müşfiq bəy, siz danışın, siz. Deməli, bugün, bəli, qaydasız yayımın aparıcısıyam. Yəni, video müraciətlər çəkib orada yerləşdirəm. Artıq son dövrlərdə, belə deyək ki, 19 martdan bağlı çağırış olunmuşdu ki, əhalinin kütləvi aksiyası olacaq. Kütləvi, yəni, etiraz olacaq. Heç bir siyasi partiyanın təşkil etmədiyi bir aksiyadır. Yəni, ona görə də vətəndaşlar ora gəlmişdi. Mən də ora getmişdim çəkiliş aparmaq üçün. Dəyə çəkiliş aparmağa az qalmış, özlərini də təqdim eləmədilər. 2-3 nəfər polis əməkdaşı gəldilər, bizi orada, belə deyildi, qolumuza girib, dedilər ki, gedib getməlisiniz. Səbəb nədir? Səbəb yoxdur. Burada qalmaq olmaz. Səbəb bu. Ondan sonra da oradan da bizi gətirdilər 39-da, 39-cu polis bölməsinə. Burada, bax, həmkarlarla hamıları bərabər olub, yəni zərat işlərə qaldılar. Qanun, qanunsuz, onsuz da. İstilən burada yazıqlar, biz izahat verdik. Belə biz hərəkətdən peşmansız deyə soruşuruz. Heç bir şeydə peşmanda deyilik. Bundan sonra da öz fəaliyyətimizi davam etdirəcəyik. Heç bir bunaq el kimi yox. Biz jurnalist kimi yox. Sadə bir Azərbaycanda kimi, bir Azərbaycan vətəndaşı kimi. Bu bizim vətəndaşlıq borcumuzdur. Və bugünkü aksiya ilə bağlı insanları həbs edən Azərbaycan hakimiyyəti, polis işlərə əmir verənlər də bilsinlər ki, Bu cür addımlarla heç kəsi qorxuda bilməzlər, heç kəsi qorxu hissi yarada bilməzlər. Bu, özlərini biraz da pis vəziyyətə salamaqdır. Ona görə də sonun başlanğıcında özlərini yaxşı bilirlər. Ona görə cəmaatın üstündə qorxu saxlayırlar. Bu, həbs olunmaq, tutulmaq, sözün açığı mən fikirləşirdim ki, bir sutqalığa gedəcəm. Sutqalıq həbs verəcəkdən, amma qismət olmadı. İndi onların biləcəyi bir işdir, biz o barədə bir şey deyə bilməliyik və oradan müəyyən izahat işləri alandan sonra bura apardılar. Yəni, burada əsas məsələ nədir? Yəni, cəmiyyəti informasiyasız, məlumatsız qoymaq. Yəni, bu işlə məşğul olan adamları həbs edək, heç kəs heç nə eşitməsin, bilməsin. Cəmiyyətin də, belə deyək, haqq səsini batırmaq. Plan budur. İndi biz o miting bizdən sonra necə olub, olmayıb, o barədə bizim dəqiq məlumatımız yoxdur, çünki biz bölmədə idik. Yəni, bölməyə aparılmaq da qanunsuz, orada saxlamaq da qanunsuz. Çünki Konstitusiyanın 49-cu maddəsində sərbəst toplaşma azadlığı var. Hər hansı bir vətəndaş, təşkilat, kim olur olsun, öz fikrini sərbəst şəkildə bildirməyə məhz borcludur. Amma Azərbaycan hakimiyyəti isə müqəddəs, heç bir şey yoxdur. Qanun, anlayış deyilən şey yoxdur. Bunların öz düşündükləri bunların qanun kimi icra edir. Bunun başqa açıqlanması yoxdur. Əgər kimisə bizi isə qorxutmaq istəyirlərsə həbsinlə, tutulmaqla, nə biz qorxuduq, nə də bizim yanımızda olan insanlar. Biz bu yola, yəni, gülərək, yəni bu haqq yoludur, heç kəsə bizi burada daşındıra bilməz. Sadəcə olaraq, biraz vətəndaşlarımıza da müraciət edirəm. Biraz siyasi proseslərdə aktiv olsunlar, öz səslərini çıxartmaqdan belə deyək, qorxmasınlar. Bu, bunların insanlıq borcudur, vəzifə borcudur.
bir Azərbaycan vətəndaşı kimi öz haqlarını müdafiə eləməyi bacarmalıdır. Mən çəkiliş apara bilmədim, telefonumun necə deyim, şarjı bitdiyinə görə siz aparırsınız, sağ olun, amma bu proses hələ hər şey təzə başlayır. Sevinç xanım, siz nə deyə bilərsiniz saxlanılmağınızla bağlı? Qısa demək istəyirəm, bilirəm hər biriniz yorğunsunuz. Bizim üçün biraz ağır gün oldu. Əslində deyim ki, öyrənmişik artıq. Yəni baş verməsi də deyim qeyri-adi deyildi mənim üçün. Əslində gözləyirdim deyərdim ki bunu. Amma bu gün çox hər dəfəsində deyirəm lap çox. Bu gün mən dəhşət dərəcədə yəni təəssüf edirəm ki, Azərbaycan polisi buna gedir və bunu edir. O əslində jurnalistə toxunmamalıdır. Yəni biz sərbəst şəkildə orada çəkməli idi. Çünki biz öz peşə fəaliyyətimizi yerinə yetiririk. Aksiyanda, mitinqdə 3-4 gün öncə izləmişdim sosial şəbəkələrdən. Səhər saatlarında gəldim Xəqani Ticarət Mərkəzinin yanında. Ancaq Xəqani Ticarət Mərkəzinin yanına gələnə kimi mən polislərin hər küçədə bir post qurduğunun şahidiyəm ki, avtobuslar dolu çevik polis alayları var idi. Yəni, bildim ki, çətin olacaqdı. Ancaq gəldim, gördüm ki, həmkarlarımı aparırlar. Yəni, buna görə istədim, yayım edəm ki, nə üçün aparırsınız? Və o zaman özümə də təzyiq göstərdilər, telefonumu aldılar. Çox güclə və zor tətbiq edərək maşına mindirdilər. Yəni, bu oldu. Bunu da şiddətlə qınayıram. Şöbədə hər şey normal idi. Ancaq bu şöbə məsələsi deyil, bu struktur məsələsidir. Yəni, struktur düzgün qurulsa, yəni heç jurnalist həbs olunmaz və toxunulmazlığı qorunardı. Bu qədər. Təşəkkür edirəm hər birinizə dəstək üçün. Fərid bəy, saxlanılan jurnalistlərdən biri də siz idiniz. Nə deyə bilərsiniz? Təəssüratlarınız necə idi? Mən bir neçə dəqiqə uzun danışacağam. Ətraflı məlumat vermək istəyirdim və bütün izləyicilərə, bütün ümumiyyətlə bu prosesdə maraqlı olan insanlara qarşı. Saat təxminən 11:30 radələrindən biz bir qrup jurnalist bir-birimizə əlaqə saxlayaraq bu gün miting olacağını, aksiya olacağını bilirdik və yaxınlaşdıq. Deməli, Targova adlanan əraziyə, Xəqani Ticarət Mərkəzi ərazisinə yaxınlaşdıq, piyada gəldik və yol boyu görürük ki, bütün yollar bağlanılıbdır. Yaxınlaşdığım bu kişilmiş şəxslər idi, icazə vermədilər. Soruşanda dedilər, tədbir var, dövlət tədbiri var, yəni həmişəki vasitələr. Və gəldik 12:00-da biz artıq canlı yayıma keçmək istəyərkən, ondan da əvvəl biz məlumat aldıq ki, Fatma Beyoğlu artıq həbs olunubdur, aparılıbdır, kim tərəfindən aparıldığı bilinmir, dedilər mi ki, kimi şəxslər aparıb, sonra biz öyrəndik ki, onu polislər aparıb. Mən Nurlan Qəhrəmanlı ilə görüşüb, onun avadanlığına hazır olmasına kömək edən zaman Nurlan Qəhrəmanlığına aparırlar, Nurlan Libreni hamımız bilirik. Və sonra biz Sevinç Sadıqova və digər jurnalistlərlə birlikdə canlı yayıma keçmək istəyərkən artıq 2 nəfər şəxs mənə yaxınlaşdı, onlarla getməyimi xahiş etdilər, kim olduqları, nə olduqları demədilər və bizi maşını otuzduraraq gətirdilər 39-cu polis bölməsi, Sabahirənin 39-cu polis bölməsi. Polis bölməsində də 12:26-da biz polis bölməsə daxil olmuşuq. 4 nəfərə bütün şəxsi məlumatlarımızı vermişik, kimi, harada işləyirik, nə işləyirik. Yoxlanmışıq, üst başımızı yoxlayıblar, avadanlıqlarımızı yoxlayıblar. Mən indi baxıram, mənim foto aparatımda heç bir məlumatım yoxdur, hamısını siliblər. Və 5 saat biz polis bölməsində saxlanıldıq. Mən əminəm ki, erməni əsirliyində olan insanlar bu cür vəziyyətdə saxlanılır. Bizim əməkdaşlarımızın, həmkarların vəziyyəti pisləşməsindən sonra bizim tələbimiz vasitəsilə onlar dərman gətirdilər halı pisləşənlərə, su belə vermirdilər bizə, su gətirmişik, məcbur onlara qida almışıq. Heç nə, halımız pisləşməsinə baxmayaraq ermənidən də betər belə eləyirlər. Və mən bunu bugün polislərə, jurnalistlərə qarşı olan bu təzyiqini mən birbaşa olaraq belə hesab edirəm ki, Azərbaycan polisləri fərdlər olaraq, birbaşa olaraq jurnalistlərlə Ramil Üsubovu qarşı-qarşı qoymaq istəyir. Və prezidentin imzaladığı, hər dəfə deyirlər ki, prezident jurnalistlərin dostluğu, budur mu yəni dostluq, budur mu? Biz öz peşə fəaliyyətimizi Azərbaycanda eləyə bilmirik. Nə qədər olub Fatimə Mevlanın bütün günü polis bölmələrində, Nurlan Libri bütün günü polis bölmələrində, Sevin Sadıqlar bütün günü polis bölmələrində, digərləri polis bölmələrində. Yəni, nə vaxta qədər jurnalistlərin peşə fəaliyyəti bu dərəcədə məhdudlaşdırılacaq, biz bilmirik. İzahatda da bizə yazdırdılar, Fatimə Mevlamı istəyir ki, vəkillə təmin olsun, heç bir vəkillə təmin olunmadı da. İzahatda yazdı, izahatda da bildirdim ki, yenə olsa tədbir, yenə aksiyalar olsa, yenə digər nümayişlər olsa, mən öz peşə fəaliyyətimi, mən jurnalistim, peşə fəaliyyətimi davam etdirəcəm və yenə də iştirak edəcəm. Yəni, bu azad medianı bu cür süstürmək primitivdir. İndi söz verin Nurlan Qəhrəmanlıya, sən də saxlanılmışdın bizdən. Nə deyə bilərsən Nurlan, necə keçdi? Mən Kanal 13-ün əməkdaşı olaraq 19 mart saat 12 tarixində Fərqovda təşkil olmuş aksiyanı işlandırmaq üçün bölgəyə ezam olundu. Ezam olunduqdan qısa bir vaxt sonra
Fatma Mövlanlığının həbs edildiyini gördüm. Fatma Mövlanlığının həbsi video kadr aldı və sosial şəbəkələrdə paylaşdı. Və bu polis əməkdaşları bu hərəkətimdən qəzəbləndilər deyəsən. Məni həbs elədilər orada. 39-cu polis bölməsində gətirdim. Orada mənim telefonumdan video materiallar icazəsiz şəkildə silindi. Və orada mənim halım pisləşmişdi. Yemək vermirdilər bizi. Sonradan bir müddət keçəndən sonra verdilər bizə yemək. Biz orada saatlarla gözlədik. Boş-boşuna gözlətdilər. Mən həbs olunarkən üstümdə sarı jiletka vardı, boynumda preskart vardı. Bununla bərməyə həbs etmişdilər. Polislərin yeganə məqsədi həbs etməkdə ondan ibarət idi ki, aksiya işıqlandırılmasan, bir neçə həbs edilən var, izbati cəzalan var. Onlar haqqında tam elə məlumatımız yoxdur. Birazdan dəqiq yenə təkrarlayacağıq onların adını. Və növbəti saxlanılanlardan biri növbəti Nurlan bəydir. Siz də qısaca fikirlərinizi deyin. Nurlan Cəfəri, ANTV müxbiriyəm. Mən Fərid, mən öz iş yoldaşım Fərid ilə aksiyaya gəlmişdim, aksiya olduğunu eşitmişdim. Fərid ilə biz aralıydıq biraz. Fərid mənə zəng elədi ki, Nurlan Libri'ndən Fatimə Mövlanlı həbs olunub Xaqani Tizat Mərkəzinin qabağına və mən də qaça-qaça gəldim ora. Hələ çəkilişə heç başlamamışdıq. Hələ qolumuzdan tutub mindirdilər, maşını apardılar içəri. Və isə içəridə bir xeylam saxladılar sözün açığı. Ondan sonra bizə izahat yazdırdılar. İzahatda düzdür, tam olaraq olduğu olan dediyi kimi yazmadıq izahatı. Çünki orada bəzi şeylər vardı ki, bizə yazmayacağımız cümlələr idi və onları biz təbii ki imtina elədi yazmaqdan. Bir daha nə bilim gedməyəcək, nə edəcək. Mən də dedim, mənə də yazdırmaq istədim. Mən dedim ki, mən yazdırmaq istədilər. Hə, mən də yazdırmaq istədim. Mən dedim ki, mənim işimin adıdır bu. Yəni bura yazsam da gedəcəm, yazmasam da zaten yazmağın mənası yoxdur. Onun üçün yazmayacağam. Ona görə məcbur izahatı dəyişdirdilər, dəyişdirdik. Biraz bundan öncə hamımızı bir yerdə bıraxdılar. Neçə nəfərsə qalıb orada bilmirəm. 3 nəfər qalıb. 3 nəfər qalıb orada. Bu qədər. Son olaraq yenidən bugün gözümüzün qabağında tapşırıqla sadəcə filankəsi qeyd elə, inzibati həbsə getsinlər deyə saxlanılan şəxslərin adını qeyd eləyirəm. İsmail bəyli Rüstəm, bu adi vətəndaşdır. Bəli, bu adi vətəndaş, yəni aksiya iştirakçısı kimi gəlmişdi. Əliyev Məhəmməd, bu da adi bir vətəndaş idi və Cəmil Hacıyev, bu da iştirakçı idi və belə tamamilə qanunsuz idi. Həmişə kim, yəni artıq demək olar, öyləşmişik deyə biləcəklərimiz bu qədər. Özünüzü qoruyun, görüşərik.